Aziz dostlar, gördüğünüz kimi bak, cavanlarımız da buradadır, işləyirlər. Allah hamıza razı olsun. Hamısı buradadırlar, cavanlarımız da. Aksakalımız, gözəl insan, Valeh da buradadır. Valeh de inşallah öz sözlərini deyər, cəmiyyətimizi salamlayar. Eşidirik. Əvvəla hamını təbrik edirəm. Bütün xalqımızı. Qələbə münasibətindən gözəl insanları da Allah canlarını salamat eləsin. Gözəl təşəbbüsü, gözəl necə deyərlər, yaraşıqlı xatirədir. Gələcək nəsillərə bir övrətdir, yadigardır. Bu işləri düzüb qoşanları, ondan sonra iştirak edənləri, eləməyənləri, ürəyi burada olanları, kəndi üçün necə deyək, dua oxuyanlar, Allah hamısının canını salamat eləsin. Bu Cəmal Qağanı da Allah canı salamat eləsin. Hamımızın, hamımızın, bütün kətçilərimizin. Bəli, Hamid. İmtihası o yığma var, camalama var, lor dildə desək. Bunun təşəbbüsü, hələl xüsusiyyət, Cəmalın zəhməti çoxdur. Cəmal Qağanı da, Cəmal qardaşını da, atasının, anasının, kisbinə, özünün, ailəsinin, hamısının Allah canı salamat eləsin. Belə insanlar var olsun. Belə insanlar Allah canı salamat eləsin. Çox gözəl, çox gözəl. Adam vallahi ürək açır, səhər-səhərdir. Adam sağ ol, gözəl. Sağ ol, adama ləzzət edir. Gözəl insanlar, o da əkə-əkə gəlirlər. Allah canları salamat eləsin. Sağ ol, sağ ol qardaş. Sən də sağ ol. Sağ ol, xalqımız sağ olsun. Rahim qardaşımız da buradadır. Rahim qardaşımız da Allah canlarını salamat eləsin qardaş, keşəs bilsin adamları, qürbətdə yaşayan qardaşlarımızın, dostları, əmioğullar, kətçilərimiz, hamısı. Allah canlarını salamat amin, eləsin. Amin, amin inşallah. Bu işə qol qoyublar, bizim də borcumuzda kətdə yaşayırıq. Bu işləri yer bir eləyək. Uşaqlar sağ olsun, bax da hamısı cavanlar yığışıblar. Bəli, bəli, işləyirlər hamısı. Uşaq qoşaq, qoruyaq. Çox sağ bəli, olsun. Əsas əkmək deyil, əsas qorumaqdır. Gərək bütün bəli, kənd cəmaatı, hamısı nəzarət eləsin. Hamısı, çünki bura cəmaatımızın, hamımızın pulu var burada, çox əziyyəti olsun, var. Çox sağ olsun. Ona görə də qardaşlar, hamı bunu qorumalıdır. Hamı qorumalıdır. Şəmi, ay Şəmi, sən də bir kəlmə cəmiyyətimizi salamla. Salamla cəmiyyəti sən də. Salamla, salamla cəmiyyəti. Ay Şəmir. O da verir, nə rahat mən verir. Hə, yaxşı. Sağ ol, sağ ol.